Əziz izləyicilər, daha uğurlu bir nəticəmizi sizinlə paylaşacağıq. Sahil bizə müraciət edəndə miopiyadan əziyyət çəkirdi və uzaq görməsi bulanıq idi. Biz sahilə dünən ekzamer lazer əməliyyatı tətbiq etdik. Hal-hazırda görməsi 100%-in üzərindədir. Öz təəssüratlarını sizinlə bölüşəcək. Mən sahil orta məktəb vaxtımdan bəri görməm zəif idi. Bu da mənim üçün çox çətinlik idi. Artıq bu vaxta qədər gəlib gözümə faizim 10%, biri də sol gözüm sağ gözümdən daha da zəif idi. 5%, 10%-ə qədər düşmüşdü. Və mən seçmələrim içərisində Gülşən doktoru seçdim, bəyəndim və Gülşən doktorun yanına gəldim. İndi artıq əməliyyatından bir gün keçir və mən artıq 100%-dən də bəlkə artıq görürəm. Çox yaxşıdır yəni. Sizə də tövsiyə edirəm Gülşən doktoru seçəsiniz və bəyənəsiniz, gələsiniz yanına. Mənim kimi 5%-dən gəlib 100%-dən evinizə dönəsiniz.